Allah o əzəməti ilə deyir, qudrətim, rəhmətim sənin ixtiyarındadır, ay insan. Arxalan mənim qudrətimə, rəhmətimə, arxayın ol, narahat olma, ürəkli ol. Sən ki, ümitsizlik yaranır səndə, sarsılırsan, Allahın bu xoşuna gəlmir. Allah deyim, məni nə sayırsan, mən deyirəm ki, mən sənin arxandayam, mən sənə dəstəyəm, inanmırsan mənə. Məni nə hesab edirsən? Allah istəyir, biz bütün qəlbimizlə onun mehribanlığını qəbul eləyək, onun qüdrətini qəbul eləyək. Buna deyirlər Allah barədə hüsn-i zən, yaxşı gümanda olmaq. Psixoloqlar deyir ki, bir insanın mehriban bir arxası dayağı olmasa, müxtəlif psixoloji problemlər olacaq o insanın. Arxası olan adamlar, özünə güclü arxa dayaq nöqtəsi tapan adamlar ürəkli olur həyatda, möhkəm olur. Allah Həzrəti Davuda deyir ki, mənim peyğəmbərim, istəyirsən səninlə eyni məqamda olan insanı sənə göstərim. Maraqlı hədisdir bu. İstəyirsən elə bir insanla səni tanış eləyim ki, səninlə eyni məqamdadır, sən peyğəmbər ola ola. Maraqlı gəldi peyğəmbərə. Dedi, bəli, istəyirəm, əlbəttə istəyirəm. Özü peyğəmbər də bilir ki, bu məqama çatmaq nə deməkdir. Dedi, kimdə o mənə göstər, tanış olum. Allah ünvan verdi. Dedi ki, bir ailədə bir mömin qız var, möminə qız var, odur. Filan ailədə. Getdi qapını döydü, dedi, mən Davud peyğəmbərəm. Dedilər, ey Allahın peyğəmbəri, xoş gəlmişsiniz, buyurun içəri. İndi bu qızla mı görüşür? Deyim, mən qızınızla Allahın əmri ilə görüşməliyəm, Allah istəyib. Görüşür. Başlayır ona suallar verməyə ki, görsün bu necə olub gəlib peyğəmbərlə həm dərəcə olub, eyni dərəcədə olub. Deyir, sən nə əməl sahibisən, say əməlləri danışır. Məsələn, deyir, deyək, namaz qılıram, oruç tuturam, filan filan, adi şeylər. Həzrəti Davud görür, bu adi məsələdir, bu xüsusi bir şey yoxdur burada. Deyir, hallarından danış mənə, müsahibə alır elə bil onunla. Hallarından danış, nə hallar keçirdirsən. Bu başlayır saymağa. Görür ki, halları da adidir. O danışır, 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 bir yerə çatır, deyir, mən... Bir dənə də xüsusiyyətimi deyməyə Allahın peyğəmbəri, mən Allah barədə hüsn-ü zənn eləyirəm, yaxşı gümandayam. Peyğəmbər soruşur ki, əlaməti nədir bunun, yaxşı gümanda olmağın? Deyir ki, mənə hər hansı bir çətinlik üz verəndə deyirəm, Allah indi mənə məhəbbət göstərir. Allah mənləndir, narahatçılığa əsas yoxdur. Bunu deyirəm. Allah çətinliklə də mənə sığal çəkir. Allah sevdiyindən bəla göndərib, sıxıntını özü verib, mənləndir, görür və həll eləyəcək hər şeyi, öz əlindədir. Həzrəti Davud deyir ki, baba, budur, məsələ budur. Bəsdir, kifayətdir. Həmin xüsusiyyətdir ki, səni mənlə bərabər eləyib. Görürsünüz nə qədər az istəyirlər bizdən. Allah deyir, mənə ümid var ol, mənə gümanın düz olsun. Vəssalam. Mənlə düz ol, düz gözləntidə ol. Mənim rəhmətimə düzgün ümid var ol. Qiyamət günü namaz imkanı var, alimlər var məclisdə, deyəcəklər yox. Qiyamət günü deyəsən, Allah, iki rikət namaz mənə kömək eləyər, deyirlər, yox, da namazın burada köməyi yoxdur. Oruç tutun bir gün, gün çoxdur axı, qiyamətdə neçə illə qalır adamlar. Bir gün oruç tutum, orada oruç xeyri yoxdur, zikir deyim xeyri yoxdur, sədəqə veriləsi bir yer yoxdur, orada sədəqə işləmir. Hər şey gücdən düşür, bircə şey qalır qiyamətdə ki, orada da adamın köməyinə çatır. Deyir, bəndəyə Allah deyir ki, get cəhənnəmə, aparın cəhənnəmə mələklərə deyir. Mələklər bunun qolundan tuturlar, aparırlar cəhənnəmə, hədisdir bu. Buyurur ki, bu adam baxır arxaya, arxaya baxa-baxa dayanır. Gedir, arxaya baxır. Allah deyir mələklərə ki, bunu buraxın, deyəsən sözü var bunun. Sözü nədir? Deyir ki, ilahi, heç inanmazdım ki, məni cəhənnəm atasan. Heç güman eləməzdi. Allah deyir ki, buraxın onu. Mən barədə xoş gümandadır, gümanını doğrultmalıyam. Ondan sonra deyir ki, and olsun izzət və cəlalıma, bu düz demir, yalan deyir. Dünyada bir gün bu gümanda olsaydı, işi bura gəlib çatmazdı. Bu hədis haqda düşünün, xayiş edirəm. Amma yenə də burada da yaranıbsa, nicat verəcəm.
bu hadise göre mənə etiraz edənlər olub ki, necə yani bir dənə cumanla, bilirsiniz, o da bir işdir, hər adama qismət olmur ki, orada deyəsən ki, mən gözləntim budur ki, sən mənə əzab atmayasan, bu da bir göstəricidir demək istəyir. Bu da bir xüsusiyyətdir. Deməli, bunda nəsə nur var. Allah deyir, qiyamətdə aqibətin dəyişir, bircə cumanına görə, zənninə görə. Bəzilərdir ki, belə danışanda adamlar arxain olur, cürət tapır, günah eləyir. Vallahi yox. Günaha cürət bilirsiniz kim tapır? Allah'a ümid eləyənlər yox, həyasızlıq eləyənlər. Hə, deyir, nə eləmişəm, mən? Yox. Bir də var, deyəsən, mən böyük cinayət eləmişəm, bilirəm, amma rəhmət ondan daha böyüdür. Bunu deyən heç vaxt ayağı yer tutmaz. Bunu deyən axır nicat tapar günahdan. Bu ümid yaxşı ümiddir. Bir dənə də gözəl, şirin hədis oxuyum sizin üçün bu gecəyə. Bir hədiyə olsun məndən. Həzrəti Musa aleyhisselam deyir ki, ilahi, mən istəyirəm peyğəmbərlərin Allahla münacatı olub da, istəyirəm ən pis bəndəvi mənə göstərəsən. Sənin ən pis bəndən kimdir? Həzrəti Musaya Allah deyir ki, get şəhərdə deyən, şəhərin qapısında. Səhər tezdən ilk çıxan adam ən pis bəndəmdir. Ən xoşlamadığım adam, ən pis adam. Gedir, dayanır Həzrəti Musa orada, görür, bir kişi çıxdı uşağının əlindən tutub gedir. Cavan, bir kişinin yanında da balaca uşaq, məsələn, yeni yetimə uşaq, ya cavan uşaq, oğlu, gedir. Deyir, indi təşəkkür edirəm ilahi, bu duamı qəbul elədin, gördüm pis bəndəni. İndi istəyirəm, ən yaxşı bəndə mənə göstərəsən. Ən yaxşı bəndən kimdir? Deyir, get şəhərin qapısında deyən, birinci şəhərə gec, axırıncı kim daxil olsa ki, qapı bağlanır, axırıncı daxil olan mənim ən yaxşı bəndəmdir. Çox eşitməli hədisdir bu. Həzrət Musa gəlir, deyənir, görür, həmin kişi gəlir uşaqla, təəccüb eləyir. Ən pis bəndəyi göstər, deyirəm, onu göstərsən. Axşam olur, deyirəm, ən yaxşı bəndəyi göstər, yenə də həmin adamı göstərsən. Nə oldu ilahi, bu necə oldu belə? Deyir Musa, bu oğlu ilə gedirdi. Günahkar kimi evdən çıxmışdı, gedirdi. Uşaqda var axı böyüyə sual vermək. Uşaq ondan soruşdu ki, ata dağları görürsən, o dağdan böyük nə var? Deyir, bu ata cavab verdi ki, o dağdan böyük yer var, yer. Dağlar yerin üstündədir, yer dağdan böyüdür. Bütün yeri açsın dağdan böyüdür. Dedi, bəs ata, uşaq soruşar da, ata yerdən böyünə var. Dedi ki, oğlum göylər. Dedi, ata, göylərdən böyünə var. Deyir, atası ağladı, dedi ki, oğlum, atanın günahları, sənin atanın günahları, hər şeydən böyüdür. Ondan sonra oğlu soruşdu ki, ata, bəs atamın günahlarından, sənin günahlarından böyünədi, deyir, qəhərləndi, ağlaya-ağlaya dedi ki, oğlum, Allahın rəhməti, Allahın rəhməti. Və salam. Yaxşı bəndə olmaq üçün kifayətdir, Allah deyir, bəli, mən çox şey istəmirəm. Rəhmətə belə sığınasan, belə inanasan. Bir dənə dedi ki, Allahın rəhməti hər şeydən böyüdür. Allah deyir, oldu mənim ən yaxşı bəndəm. Nə qədər gözəl sözdür bu. Ərəfə günü gözəl gündür. Qürub vaxtı, Ərəfə günü gün batanda deyirlər ki, Allah hamını bağışlayır, bir adama qəzəb eləyir. Kimə? O adam ki, Ərəfə günü ibadət eləyib, axırda deyir, görəsən Allah məni bağışladı ya yox. Sual verir, tərəddüd eləyir. Allahın ən acığı gələn adam budur. O qədər acığı gəlir. Həcdə Səfa ilə Mərvə arasında səy eləyəndə Allah qismət eləsə, orada dualar var. Duanı oxuyursan, deyir ki, ilahi, mənim sənə gümanımı yaxşı elə. Gör, həssas yerdə verdiyi duaya bax. Bura çox mühüm ibadət yeridir.